Salam, real intervyu efiridir. Bu gün, yəni iyulun 9-unda Azərbaycan diplomatiyasının 103 yaşı tamam olur və Azərbaycan diplomatiyasının 103 yaşı dedikdə şübhəsiz ki, bu Azərbaycan Xalq Respublikasının mövcud olduğu dövrə təsadüf edir, amma etiraf etməliyik ki, son illərdə Azərbaycan diplomatiyası çox uğurlu bir inkişaf yolu keçib. Məs ümumilikdə bu 103 ili və son illərin statistikasını çətin, şərəfli, mürəkkəb yolunu Bizə Azərbaycan Sosial Tədqiqatlar Mərkəzi İdarə Heyətinin sədri, millət vəkili Zaid Oruç şərh edəcək. Zaid müəllim hər vaxtınız xeyir olsun. Salamlayıram, xoş gəlmisiniz. Zaid müəllim, əlbəttə ki, diplomatiya özü də əslində sizin rəhbərliyətiniz qurumun araşdırma belədiyə spektrinə daxildir. Ümumiyyətlə bax bu gündən boylananda 103 il ərzində Azərbaycan diplomatiyası hansı inkişaf yolunu keçir və nəzərə alın ki, 3 müxtalif dövlət ə quruluşunda olmuşuq. Yəni bizim bugünkü varisliyimiz cümhuriyyət və Sovet Sosialist Respublikası. Cəmləmə, mən təşəkkür edirəm. 100 il həqiqətən də böyük bir zamandır. Həm eyni zamanda qeyd etdiyiniz kimi fərqli formasiyalar, fərqli ideologiyalar, ayrı platformalardır. Onun çərəsində diplomatlarımız da, diplomatlarımız da həmin dövlət və milli həyatın ayrılmaz siyəsini təşkil ediblər. Cümhuriyyət dövründə bir ovuc insan bu coğrafiyada siyasi bir subyekt olsun Azərbaycan. Bunun üçün çalışıblar. Yalnız onu desək ki, Topçu Başov, Hajinski yaxud da ki, Ceyhun Əcbəylənin sadəcə Azərbaycanın tanıtımı üçün Paris sülh konfransına gedən yolu burda min bir çətinliklə İstanbula, İstanbuldan Fransaya, Parisə, Parisdə 2000, daha doğrusu 1920-ci ilin yanvarında müstəqilliyi tanıtdırasan, deyir ki, ay sonra ə yəni başhevik dövrü başlansa, SSR bir dövrü başlansın və o ə, zamanda da Azərbaycanın həyatı, eyni zamanda diplomatlarımız şünda dip, diplomatiyamız şünda fərqli bir reallığı vəzifələri ortaya qoyubdur. Sovet dövrü də özünə məxsus bir zamandır. Nə qədər ki biz SSR zamanında cümhuriyyət dövrünü ə, unutmağı o dövr üçün yanlış sayırıq. Elə də müstəqilliyillərimizdə biz Sovet e, zamanına obyektiv dəyər verməməyi yanlış saya bilərik. Yəni bu e, anlamda ölkənin iqtisadi, sosial, siyasi həyatı idarəetmə ilə e, idarə etmə həyatı ilə paralel diplomatlar da formalaşıb. Əlbəttə o Sovet e, səfirliklərinin dünya çapında Dünya hegemoniyalı olan totalitar imperiyanın bir hissəsi sayılan Sovetlər Birliyi-nin içərisində idi. Onlar müstəqil Azərbaycan Xarici İşlər Nazirliyi və onun diplomatik korpusu, konsulları kimi değildilər və onların hamısı Sovet məktəbinin içərisində yetişirdilər. Amma açıq demək lazımdır ki, onlar da özünə məxsus bir istiadada gücə malik idilər və biz azadlığımıza, müstəqilliyimizə qovuşanda o insanların mühüm bir hissəsi ə müstəqil Azərbaycan diplomatiyasının formalaşmasında iştirak edədilər. Amma ə, biz indi bu 103 ilə cəmi 15-20 dəqiqədə qiymət verməyimiz kifayət qədər çətin ola bilər. Amma biz onu deyə bilərik ki, 90-cı illərdən sonrakı dövrdə bir neçə mərhələlərə bölünə bilər. Milli təhlükəsizlik maraqları, milli mənafelər, milli maraqlar anlayışı, bu diplomatiya ilə sinxron, diplomatiya ilə hətta sinonim terminlərdir. Mən hesab edirəm ki, 93-cü ilə qədər bu ə ifadələrin özünü doktrinalar, böyük titullu konsepsiyalar, sənədlərdən hələ danışmıram. Hələ Rusiya ilə, İranla, Türkiyə ilə, Avropa ilə, neft siyasəti ilə, coğrafiyanqla, lap elə Ermənistanın özü ilə, Gürcüstanla siyasətə dair böyük konseptual baxışlar və bunu daşıyan peşəkar diplomatlar olsun. Onlar dövlətin siyasi elitasından paralel dövlətin ağırlığını daşsınlar. Silahlı ordunun apardığı savaşı bunlar silahsız bir məkanda daşısınlar həyata keçirsinlər. Bunu söyləmək çox çətindir. Fəlisəz, hörmətli Camran bəy. Mən sizə deyim, 40-cı illərdən bizim Sovet adamları Tehran 43, Stalin, Roosevelt, Çörçil görüşləri və sairəni diplomatiyasının diplomatiyanın zirvəsi sayırıq. O görüşlərdən bəs eləyir. Mənim aləmində Azərbaycan diplomatiyası sözün həqqi mənasında Ulduz Heydər Əliyevin adı ilə formalaşır. Birinci özü çəkiş sistemindən dövlət rəhbərliyinə həm birinci, həm ikinci gəlişində kadrların məktəbin formalaşmasında maraqlı oldu. Bacarıqlı insanları o məkana gətirdi. Və ondan sonraki dövr Azərbaycanın milli maraqlarını dövlətlərarası münasibətləri formalaşdırdı. Yetər onu desək ki, regional izolyasiyadan biz çıxdıq. Azərbaycan Amerika münasibətləri, Azərbaycan Qərb münasibətləri Türk-Azərbaycan münasibətlərinin ən arzuolunan bir səviyyədə qorunub saxlanması, onun ardıcıl həyata keçirilməsi, ə, bölgədə ə, müstəqilliyimiz əleyhinə olan tendensiyaların durdurulması və sair, bunlar hamısı diplomatik məharət tələb elirdi. Amma tam andasız ola bilməz. Xarici siyasət dairəmiz mütl mütləq təşkil olunmalı idi, qurulmalı idi, formalaşmalı idi. Mən əlbəttə statistik olaraq səsləndirə bilərəm ki, indi Bizim e, zamanında 10 ölkədə səfərliyimiz vardı. Sonra artıq 50 ölkədən 100, 120, 150 ölkəyə qədər artıq o səfərlik sisteminin qurulması öz özlüyündə nə deməkdir? Bir parça torpağımız var deməkdir. Evet. O ölkələrin daxili proseslərinə baş vurmaq, orada öz mənafelərimizi axtarmaq deməkdir. Azərbaycanlıların yaşadığı e, o yerlərdə Həmin insanlarımızın ictimai siyasi proseslərə, təşriqlanmaya, mədəni həyat, tə Azərbaycanla sıx əlaqələrə bağlılıq bağlılıqlarının, ağlantlarının qorunub saxlanması deməkdir. Bizim mənafelərimizi orada təmsil etmək deməkdir. Bu cəhətdən bəli. hesab edirəm ki, Prezident İlham Əliyevin dövründə Azərbaycan diplomatiyasının keşdiyi yolda özünə məxsus olubdu, amma mə hiss edirəm sağ düzəyib. Elə mən qeyd etmək istəyirəm ki, bəs qeyd elədirsiz 90-cı illərdən sonrakı dövrü də bir neçə dövrə bölmək olar və siz Gəriz İlham Əliyevin rəhbərliyi etdiyi dövrü, yəni 93-2003-cü illər və 2003-cü ildən bu tərəfə. Bu e, Zaid müəmməd, mən belə bir e, söz deyim, əslində elə bəlkə də bu sizin e, özünüzə məxsus olan bir fikirdi ki, Azərbaycan diplomatiyası anlayışı artıq dünyada formalaşıb, e, özünün tələbatlığı ilə, özünün mehriban qonşuluq siyasəti ilə özünün qlobal düşüncəsi ilə. Necə bilirsiniz? Gəlin bakayım bu kontekstdən açaq. Çünki biz. Çünki biz artıq təkcə Azərbaycan hökumətlərində deyiz, biz artıq regionun təleini həll edən bir ölkəyə çevrilmişik. Cənabım, mən çox təşəkkür. Çox-çox vacib bir məsələyə toxunursunuz. Çox maraqlı a sualdır, sizə xass maraqlı sualdır. Deməli, ilk növbədə onu vurğulayaq ki, klassik mənada belə toquşma meydanlarına çevrilmək Bizim bölgələr üçün çox xarakterikdir. Yəni başlıq mən deyim ki, bundan ötür məharət tələb olunur. Məharət toquşma meydanı olmamaqdır. Məharət, bilirsiniz, Azərbaycan 3 imperiyanın yəni 3 imperiya varisinin kəsişməz olağındadır, coğrafiyasındadır. Rusiya imperiyasının Rusiya, Osmanlı imperiyasının Türkiyə, Fars imperiyasının İran. Bu ə, bunlar arasında münasibətləri düzgün qurduğunda, onların hər birindən gücündən, ə, enerjisindən, əlaqələrindən faydalanmış olacaqsan, əksinə olduqsa, daim son 300 il, 400 ilin həyatına baxsaq, biz görəcəyik ki, taleyimiz yalnız başqa yerlərdə, başqa əllərdə həll olunubdur. Hətta bəzən özümüz orada iştirak edə bilməmişik, haqqımızda qərarlar verilibdir. Ə 44 günlü müharibədə biz həm də diplomatiyamızın qələbəsini qeyd etdik. Prezident İlham Əliyevin başlar sistemi strategiyası, onun sərkərdərlik qabiliyyəti uddu deyirik. Həm də buna görə. Kəmaləm, mən, mən sizə açıq deyim, 10 illər ərzində görəsətəndə belə düşünmüşdüm mən. Efridə bununla bağlı çıxışlarım da bəlkə sizdə də qalır. Əyibdir. Bəlkə indi insan özünün hansısa bir çıxışına istinad eləsin. Amma Zamanında deyirdilər ki, aha. biz deməli, sülh danışıqları nəçə verməsə biz müharibət etməliyik. Mən deyirdim ki, sülh danışıqları nəticə versə biz müharibət etməliyik. Bu bucaqda fərqli baxdırdı deyim. Mən nəyi nəzərdə tuturdum belə deyərkən. Mən düşünürdüm ki, Azərbaycanın lideri regional ə, o dövlətləri müəyyən qədər neytrallaşdırdıqdan sonra hərbi meydanda Türk deməli Türkiyə Azərbaycanın ə, dostudur, qardaşıdır, strateji müttəfiqidir. Rusiyadan da dost münasibətlərdədir. İran da müəyyən bir məsafədə Azərbaycanın maraqlarını tanıyır. Gürcüstan da bizə ə, yaxşı münasibət göstərir. Qərb dövlətlərinin də içərisində müxtəlif mövqe olacaqdı, amma Britaniya və Amerika həllici mövqedə Azərbaycanın maraqları əleyhinə hərbi cəhtdən, siyasi cəhtdən yaxq qatnamələrlə döyüşmür. Bu kifayət edəcək, biz torpaqlarımızı azad eləyik. O o da baş verdi. İnam Əliyevin başlar sistemi odurdu, Heydər Əliyevin kursu odurdu, diplomatiyası odurdu. Həqiqətən də məktəbi odurdu. Və biz deyə bilərik ki, türk ağlını, rus ağlını, İran düşüncə sistemini hamısının birləşib, yəni Türkiyə bizim strateji müttəfiqimiz, qardaşımız, Rusiya dostumuz, İran özümüz bu çərçivədə regional bir münasibətlər sistemi bəqrar oldu. Bunu yaratmaq o qədər də asan değildi. Tarix bir qədər xronikaya baxsaq, 2005 Cənab prezidentin hakimiyyətinin ilk illəri Heydar Əliyevdən sonra rəhbərliyin liderliyinin nə qədər çətin olduğunu hər kəs yaxşı başa düşür. Ölkə rəhbəri başqa simada olduqda onun dərhal Heydar Əliyevlə müqayisələrini edəcəyi də odur ki, bu Heydar Əliyevin evladıdır. Həm onun bioloji evladıdır, həm də siyasi akademiyasının, yəni siyasi dünya görüşünün evladıdır. Bu çərçivədə 2005-ci illər inqilabı dalğa, rəngli çevrilişlər dövrüdür. Azərbaycanın proseslərindən yayın keçir. 2010-cu illər yenə də dünyada əsas dövlətlər arasında maraqlar toqquşur. Bəli, bəli. Şimali Afrikada yenə başqa bir Ərəb baharı başlayır. Ondan sonra bu postsovet məkanında, keçmiş Sovet məkanına doğru irəliləyir. Ukrayna həmin o burulğanın, o turbulentlik deyilən, deməli de de hadisələrin çərçivəsinə düşür. Onun ərasi itirilir. Məgər bu həm də diplomatiyanın məğlubiyyəti olmayıb, Belə olan təqdirdə Azərbaycan bunların hamısından xilas oldu. Və bu gün İran-İsrail münasibətləri son dərəcə, yəni bilirsiniz, 70-ci illərin sonundan İslam inqilabından bu yana problemli bir vəziyyətdə. Amma Azərbaycan İsraillə də, İranla da çox yaxşı Amerika, münasibətləri var. Tamamilə doğrudur. Amerika ilə münasibətlər. Amerika ilə münasibətləri. Mən çox yaxşı xatırlayıram, bir dəfə İran səfiri ə e, dedi ki, müsahibələrin birində biz Elam Əliyevin Amerika səfərində xahiş etdik ki, onların müəyyən bir məsələləri, məxfi mesajları Amer Parta rəhbərliyinə çatdırsın, çatdırılsın. Zamanında 90-cı illərdə biz Jenski gəlirdi ölkəyə, gerçəkdən də qarşıdakı dövrdə bir e, yeni bir məqalə ilə çıxış etdiyimizdə, bəlkə yeni araşdırmalarda bunu xatırlatmağa çox e, dəyər ki, Neft müqavilələri bağlananda ən böyük diplomatiya neftlər, neftin üzərində olub. Bilirsiniz ki, bütün savaşlar da, mübarizələr də həmişə onun olub. Neftdə olan e, dövlətin siyasətdə səhv eləməyə ehtiyarı yoxdur. Bizə genişki 90-cı illərdə gəlib gecə saat 2-də hədər eləmlə danışıqlardan sonra burada möhkəm dayanan bir lider var, müqaviləni bağlamaq olar demişdi. Ondan sonraki dövrdə də biz o hadisələrin hamısıyla yan keçməkdə yetər desək ki, bu gün sanksiyalar dünyasında yaşayırıq. Rusiya ilə münasibətlərin hansı bir e, mərhələyə gəlib çatdığını siz görməkdəsiniz. Bəli. Amma NATO Rusiya generalı gəlib Bakıda görüşür. Azərbaycan zamanında ayrı-ayrı hər -ayrı iki siyasi paytaxtlar diplomatiyanın paytaxtına çevrilirdi. Ev sahibliyi edilir. Yəni NATO generalı və həftədəki Amerika e, deməli hərbi generalları gəlir Bakıda görüşür. Siz maraqlı bir nöqtəyə toxundunuz, həm də çox üzrlü sayın suallarınız bir qədər geniş cavab tələb elirdi. Fikrimi yeyinlaşdırım ki, mədəniyyət də diplomatiyanın mühim bir silahıdır. Humanitar aspektlərdə, idmanda və s. Möhtərəm cənab prezidentin bu 44 günlük media məkanına onun fikirlərinin ən belə deyək zirvəsi çıxmaqtaydı. Eee, cənab prezident dedi ki, yəni bu 17.44 rəqəmi mənim 17 illik idarəçiliyəm. Mənim bütün tədbirlərim, bütün addımlarımın strategiyasında, hədəfində Qarabağ dayanırdı. E, Zəid müəllim, belə bu fürsətdən istifadə edərək çox maraqlı bir məqama toxunmaq istəyirəm. Bu üç təniz əfsanəsi, model deyək, format deyək. Çünki bu prezidentin birbaşa beynəlxalq siyasətində, daxili və xarici siyasətində öz əksini tapıb, əslində bu anlayışı E, sostanta göctay mərkəzin rəhbəri kimi necə açardınız? Cənabım, cənabım, deməli, xatırlayırsınızsa, bu e, artıq Bakı-Tiflis-Ceyhan reallaşandan sonra, o cümlədən Cənub Qaz dəhlizi bunun artıq köməkçi bir variantı kimi meydana çıxdı. Regional iri layihələr fonunda bunun mükəmməlləndirilməsi üçün, həm o tam dövriyyə üzrə sirkulyasiya eləmək üçün dəmir yolları meydana gəldi. O layihələr təsaq qərb şərq arasında deyil, yəni Bakı Tifris qarşıçın yox. Eyni zamanda şimal-cənub lahyəsi ki, həmişə bu ölkə İran, Rusiya, Türkiyə, Rusiya, Türkiyə hətta İran, yəni Osmanlı dövründən dönə, səfəvlərə getdiyimizdə çaxnaşma və təfriqə və savaş meydanı olubdu. Amma Azərbaycanın lahyələri, strategiyası, diplomatiyası Bu illər ərzində ona səbəb oldu ki, həqiqətən biz dediyimiz sülh, əməkdaşlıq, əlaqələr, yaxşı münasibətlər meydanına çevrildik və Üç Dəniz əfsanəsi buradan meydana çıxdı. Cənab prezident çıxışında həm Türkiyədə, həm Azərbaycan da dedi ki, bir çoxları bunlar arasında bağların arteriyaları, əlaqələrin boru kəmərlərinin, o dəmir e, ipək yolunun vəsaitlərin əhəmiyyətinə inanmırdı. 2 e, gün öncə Sayın Erdoğanın e, Həmçə olduuğu kimi çox parlaq növbəti bir çıxışına qulaq asırdım. Orda mövzu daha çox meqa layihələr üzərində qurulmuşdu. Mən dərhal düşündüm ki, həqiqətən də tətaq ki, bölgədə Gürcüstanın təbii resursları olmuy və amma özü də böyük meqa layihələrin kərsində ola bilmiyi. Ermənistansa danışmağa dəyməz. Həqiqətən regionun və Qafqazın taleyini, həm də xilasını, həm də təhlükəsizliyini təmin edən Azərbaycanın liderlərinin strategik planları olub, diplomatiyası olub və o meqa layihələri olub. Bu üç dənizin ə, ə, birləşməsi fonunda 2 gün öncə möhtərm cənab prezidentin Azərbaycanın iqtisadi rayonlara bölünməklə bağlı qərarları verildi. Mən dedim ki, mediyamızda bu yanlış təqdim olundu. Bunu bölünmə demir, bu bütövləşmədir. Bu Azərbaycanın Qaraqay iqtisadi rayonu daxil o coğrafiya bütöv baxmaqdır. Məs Qaraqay rayonu kimi, Qaraqay rayonu kimi heç bir status tanımayan rayon kimi. Amma coğrafiya elə qurulacaqdı ki, Azərbaycan o bölgədə bir daha təfriqə, e, deməli separatizm və sair görməsin. Şərqi Zəngəzur bu hansısa bir ərazi ya. Həçün planı deyil, harasa bir iddiası deyil. O 3 dənizin birləşməsinin davamı kimi dedim. O izdə 1780-ci illərdən ermənilərdən məlum o dənizdən dənizə planı ki, aralığı, Qara dənizi və Xəzəri çıxış əldə etmək istəyirdilər. Böyük Ermənistan, bəli, bəli böyük Ermənistan qurmaq istəyirdilər. Faktiki 3 dənizi birləşdirən və dənizdən dənizə strategiyasını, diplomatiyasını həyata keçirən prezidentin əməliyev oldu. Ona görə mən bu gün parlamentdə də bu məsələ ilə bağlı mövqeyimi irəli sürmək istəyərkən, yəni buna işarə etdim və bu mediada ə, yayımlandı. Hesab edirəm ki, həqiqətən də bundan sonrakı dövrdə biz regionda Azərbaycan həmin dediyimiz o dalaşan, savaşan, soyuq münasibətlərdə olan dövlətləri öz ətrafında, öz növbəsində, öz mərkəzində birləşdirməklə regionu və Qarabağı və Şuşanı sülh və əməkdaşlıq meydanına çevirməklə o dənizlər arasında da Çox yaxşı mənada vaxt ilə o Romadan danışırdılar, müqəddəsliyindən danışırdılar, Yunanlardan danışırdılar. Mə ilə digər ki, o müqəddəs məkanı Azərbaycan çevirmək. Təşəkkür. Vaxt fürsətdən istifadə edərək Azərbaycan diplomatiyasının keçdiyi bu yola bir nəzər saldıq. Mən də yerdim ki, əslində detallı nəzər saldıq. Təşəkkür edirik bir daha qeyd edək ki Azərbaycan diplomatiyası bu gün 103 yaşını qeyd edir və bizim həm söhbətimiz Azərbaycan Respublikası Sosial Tədqiqatlar Mərkəzi İdarə Heyətinin sədri, millət vəkili Zahid Orucuydur. Salamat qalın.